Sponsorlar Dünya Göz ve Dolce Nutrition takdim edir. Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Maraqlı mövzularımız var, proqramımız canlı yayımlanır. Mövzularımızla bağlı suallarınız varsa, həkim alt xətt iş Instagram səhifəmiz aktivdir. Proqramımızın qısa anonsunu nəzərinizə çatdırım. İlk olaraq göz xəstəlikləri, xüsusən də görmə qüsurlarını aradan qaldırmaq üçün icra olunan refraktiv cərrahiyyə haqqında. Daha sonra bir rubrikamız yayımlanacaq. Qısa rubrikadan sonra yenidən canlı yayımda pillənmə, metabolik sindrom və insulin dirənci adda yatan səbəblər, düzgün müalicəsi haqqında məlumat alacaqsınız. Diqqətiniz bizdə olsun. İlk olaraq isə həmişəki kimi sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat xidmətinizdədir. Dünya Göz Bakı Xəstəxanasında hal-hazırda eksimer lazer əməliyyatlarına 50% endirim kampaniyası davam edir. Türk uzman həkimləri tərəfindən ən son cihazlarından 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. 30 dekabr tarixinə qədər eksimer lazer əməliyyatları 2 gözdə sadəcə 1150 manata olacaq. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə və randevu üçün 012-404-44-69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha təşəkkür edirəm Dünya Göz Bakı Xəstəxanasına. Qonağımız da Dünya Göz Bakı Xəstəxanasından da mövzumuz dediyim kimi görmə problemlərini, görmə qüsurlarını aradan qaldırmaq üçün refraktiv cərrahiyyə haqqındadır. Eksimer lazer əməliyyatları, linzalar, suallarınızı həkim alt xətt iş Instagram səhifəmizə yazın. Qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq operator doktor Levent Güllü. Levent bəy, xoş gördük sizi. Hoş geldik, hoş bulduk. Proqramımıza konuq etdiyiniz üçün çox təşəkkür edərim. Sağ olun. Biz təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün və bizim proqramda ilk dəfəsiniz. Evet. Ona görə istəyərdim ilk olaraq izləyicilərimiz sizdən daha yaxından tanış eləyə, özünüz haqqında biraz məlumat verməyinizi istəyərdim, sonra keçək mövzumuzə. Öncəliklə, qardaş Azərbaycan halkına bizi misafir etdikləri üçün ülkələrində təşəkkür ediyoruz. Minnət hislərimizi ifadə etmək istəyoruz. Sağ olsunlar. Biz də sizə təşəkkür edirik, bizim üçün fəaliyyət göstərdiniz. Evimizdəki gibi hissettirdiniz. Bakı çok güzel bir şehir. Bir Avrupa kentinden farkı yok. Ve çok emniyetli, güzel bir şehir. Burada bulunmaktan dolayı gururluyuz. Teşekkür ederim. Biz de siz bizim insanlarımız için faaliyet gösterirsiniz. Bunun için de biz size teşekkür ederiz. Bütün yeni illeri getirirsiniz. Dünya Göz Xəstəxanalar Şəbəkəsi olarak. Ve ben biraz kendimden bahsedeyim isterseniz. 1965 doğumluyum. Atatürk Anadolu Lisesi'ni bitirdikten sonra Ankara Tıp Fakültesi'ne gittim. 92-95 yılları arasında Gülhane Askeri Tıp Akademisi'nde uzmanlığımı yaptım. 2002-2003 yılları arasında da Louisiana State Üniversitesi'nde kornea üzeri üst ihtisasımı tamamladım. 1995 yılından beri özellikle eksimer lazer üzerine çalışmalarım var. Ön segment, refraktif cerrahi, katarak, şaşılık, pediatrik oftalmoloji, medikal glokom, medikal retina üzerine de hasta bakıyorum. Yani bu kimi problemlerle müracaat edebilirler. Evet. Ama bizim esas mövzumuz bugün istedik, mesela refraktif cerrahi hakkında məlumat vermenizi istedik. Böyle başlayalım, istəyirsiniz, nədir refraktif cerrahi? Refraktif cerrahi, gözün bildiğimiz kusurlarının düzeltilmesi. Kusurların adlarını diyeyim mi? Hipermetop, astigmat gibi kusurların düzeltilmesi. Miyop nedir? Şu önümüzdeki maketten göstereyim. Görme aksını şurası olarak kabul ederseniz, miyopta görüntü önde odaklanır. Hipermetopta biraz daha geride. Astigmatta da şu planın herhangi bir noktasındaki... İsteyeceğiz kameraya biraz daha yakın. Herhangi bir bölümündeki problemden kaynaklanır. Astigmat genelde bulanık görme olarak tanımlanabilir. Yani sadece anatomik bir kusurdu. Hastalık değil, sadece kusur. Evet. Biz eksimer lazer kullanarak bunları emetrop hale, yani hastayı %100 görür hale çevirmek için çalışıyoruz. Ama yani gözlükle ne görürse hasta, lazerden sonra da en az onun kadar
görmesini temin etmek için çalışıyoruz. Excimer lazer dünyanın en başarılı cerrahilerinden biri. Başarısı %95'in üzerinde. Hastanın beklentileri makul olursa, hastayla güzel diyalog kurulup beklentileri iyice anlaşılıp öğrenildikten sonra ve hasta çok iyi bir şekilde değerlendirildikten sonra yapılırsa son derece yüz güldürücü ve başarılı bir cerrahi. Ama yine de dediğiniz gibi esas megam oldu ki iğneyle pasiyent ne kadar görürse, görmesi ne kadarsa eczimer lazer onu evet, verecek. Hedefimiz odur. Fakat gelişen teknolojilerle artık bunun da üzerinde görmeler sağlayabiliyoruz. Özellikle wavefront teknolojisinin eczimer lazerde kullanılmasıyla beklentimiz çok çok daha arttı. Ne güzel, o məqama da toxunacaq. Ama istəyirdim, belə başlayaq əvvəl, davam eləyə daha doğrusu. Eczimer lazer əməliyyatları kimlərə icra eləmək olar? Eczimer lazer 193 nanometre boyunda, bir dalga boyunda çalışan bir lazer. Korneanın üzerindeki şekil bozukluklarını düzelterek refraktif cerrahi yapıyoruz. Biz 18 yaşını geçmiş son bir yılda, görmesinde herhangi bir artış olmayan 0.50'nin üzerinde hastalara. Ondan sonra kontrolsüz şeker hastası olmayanlara, kontrolsüz glokom hastası olmayanlara, herhangi bir immün bozukluğu olmayanlara, romatizmal bir hastalığı olmayanlara, hamile olmayanlara, doğumda elastik liflerde değişiklik olduğu için ve emzirme döneminde yine elastik liflerde korneada değişiklik olduğu için önermiyoruz. Bunların evet. haricinde göz tembelliklerinde çok derin ampliyoplarda da yine kullanımında çok ısrarcı olunmuyor, yapılmıyor yani. Revmatizmal hastalıklarda dediniz ki olmaz. Evet, romatizmal hastalıklarda romatizmal hastalıklarda özellikle aktif dönemde iltihabi durumlarda kornea elastisitesinde bozukluk olabildiği için, korneal liflerde problem olabileceği için, yara iyileşmesinde sıkıntı olabileceği için pek tercih edilmiyor. Aydındır. Yani bunları dikkate almak lazımdır. Eks halde uygun olmayan hastada eczimer lazer hayata geçirilirse fesatları ne olabilir? Yanlış düzeltme, eksik düzeltme, ondan sonra kornea problemleri, korneada eğrilikler, geriye dönüşü mümkün olmayan sıkıntılarla karşımıza geliyor. Dolayısıyla eczimer lazerde hekime düşen en büyük şey kime yapıp kime yapmayacağını değerlendirmek. Esas yanlış bir değerlendirme hasta için de hekim için de çok can sıkıcı sonuçlar doğuruyor. Fakat uygun hasta değerlendirilerek yapılırsa bu cerrahi son derece yüz güldürücü, güvenilir, emniyetli bir cerrahi. Esas dediğiniz kimi eczimer lazer ameliyatına uygun olan hastanın seçilmelidir. Yeri yeri gelmişken ben kampanyanı diqqətinə çatdırmaq istəyirəm izləyicilərimizin, dəyərli izləyicilərimiz. Sizin çox sayılı müraciətlərinizi nəzərə alaraq Dünyagöz Bakı xəstəxanasında eczimer lazer əməliyyatlarına 31 dekabr tarixinə qədər 50% endirim kampaniyası davam edir. Uzman Türk həkimlərinin yeni nəsil lazer texnologiyaları ilə ağrısız 10 dəqiqə həyata keçirdiyi əməliyyatlarla siz də optik eynək və linzalarınızla vidalaşın. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə ekranlarda gördüyünüz Dünyagöz Bakı xəstəxanasının nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizim də mövzumuz refraktiv cərrahiyyədir, görmə qüsurlarını aradan qaldırmaq üçün icra olunan və qonağımız Dünyagöz Bakı xəstəxanasında fəaliyyət göstərən cərrah oftalmoloq operator doktor Levent Güllü. Davam edir. Yəni yetər ki, pasiyent eynəkdən qurtulmaq istəsin. Onsuz da eczimer lazer uyğun deyilsə, başqa metodlarla eynəkdən qurtulmaq mümkündür. Ona da biz toxunacaq, amma eczimer lazer də hələ davam eləyə istəyirəm. Hansı növləri var eczimer lazerin? Numara olaraq 6 dərəcəyə qədər hipermetrop, yine 6 dərəcəyə qədər astigmat, 10 dərəcəyə qədər miyoplarda çox iyi sonuç alınabiliyor eczimer lazer kullanaraq. 18-52 yaş arasındaki gruba yapıyoruz genelde. Növləri, siz növləri necə, tipləri, hansı tipləri var? Hansı 3 tane ana tipi var. İlk başladığımızda 95 yılında PRK veya LASEK dediğimiz yüzey ablasyon yapıyorduk hastalara. 50-55 mikrona kadar epitel ön taraftan sıyrıldıktan sonra kalan kısma lazer uygulanıyordu. Daha sonra LASIK sistemine geçildi. Flap kaldırarak kornea ön yüzeyinden 110, 120, 130 mikrona kadar flap kaldırarak mikrokeratomlar yardımıyla LASIK yapmaya başladık. 2000'li yılların başından itibaren de
gündemimize femtosecond lazerler girdi. Ve intralase dediğimiz şu an bizim de uyguladığımız hastanın gözüne el değmeden, bıçak kullanmadan yaptığımız ameliyatlara başladık. Son derece emniyetli, güvenilir ameliyatlar. Dediğim gibi bütün kontrol lazerde hata payı neredeyse yok. Ve eksimer lazer ameliyatında gözün içerisinde değil, mekanizm ameliyatında olan ibarettir ki sadece boynuz kışa lazer olunur. Sadece boynuz kışa, kornea üzerindeki problemleri düzeltiyoruz. Aydındır. Mən istəyirəm doktor bir görüntümüz yayımlansın, ondan sonra mövzumuza devam edək. Değerli izleyicilerimiz, buyurun izleyin. Dəyərli izləyicilərimiz, bir də xatırladım ki, mövzumuz görmə qüsurlarını aradan qaldırmaq üçün icra olunan refraktiv cərrahiyyə haqqındadır. Suallarınız varsa, həkim alt xətt iş Instagram səhifəmiz aktivdir. Qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən cərrah oftalmoloq operator doktor Levent Güllüdür. Levent bəy, davam edək. Bayaq qeyd elədiniz ki, eksimer lazerda elə yeni metodlar var ki, artıq eynəkdən belə, eynəklə görmədən belə daha artıq olur wavefront. Wavefront teknolojisi uzayı incelemek için kullanılan teleskoplardan uyarlanarak yapılan bir şey. Gözün sadece miyop, hipermetrof ve astigmat kusuru yok. Farklı aberasyonlar da var. Farklı kırılmalar da var. Wavefront bunları analize ederek gözün yüzeyinde bu problemleri de düzeltiyor. Mükemmel bir ön yüzey elde ediyorsunuz. Dolayısıyla görmeler çoğu hastamızda %100'ünde üzerinde oluyor. Bu sistemi kullanarak. Yani bir nevi şöyle söyleyeyim. Eski sistemde biz gidip bir mağazadan elbise alıyorduk. Üzerimize olan bedende. Artık terzi dikiyor elbiseleri. Yani wavefront teknolojisi kişiye özel bir sistem. Korneanız herkes için özeldir. Herkesin ayrı bir kornea yapısı vardır. Eski sistemde herkesi aynı kabul edip bir düzeltme yaparken şimdi herkesin farklılıklarını da düzelterek daha mükemmel bir yüzey elde ediyoruz. Wavefront teknolojisi böyle bir teknoloji. Herkese tatbik etmek olur mu? Herkese gerekmiyor. Hipermetroplarda, çok düşük pupillerde, küçük pupillerde ve wavefront'un çok bir anlamı yok. Küçük pupiller deyince neye nazarda tutuyorsunuz? Yani 2.8 milimetrenin altındaki pupillerde wavefront teknolojisinin çok yeri yok. Hipermetroplarda çok yeri yok. Her hastaya kullanmanız gerekmiyor. Fakat büyük çoğunluktaki hastalarda kullanırsanız eğer özellikle astigmatlarda çok mükemmel sonuç elde ediyorsunuz. Çünkü aberasyonlar, kırma kusurları sadece miyop, hipermetrof ve astigmattan ibaret değil. Farklı kusurları da düzeltiyorsunuz gözde. Ve ameliyattan sonra artık bərpa dövrü hakkında nelere dikkat etmelidir hasta? Necə keçirir bərpa dövrü? Hasta özellikle ilaçlarını düzenli damlatmak durumunda. Ne kadar müddet? 2 haftaya kadar ben ilaç kullanıyorum hastalarda. Ama hastaların problemlerine göre bu süre azalabiliyor, artabiliyor. Sadece yerli göz içi damcılar mı yoksa ümumi nesi? Steroidli, kortizonlu damlalar, antibiyotikli damlalar, suni göz yaşı damlaları kullanıyoruz. Ama hastadan hastaya değişse de yine de ortalama bir 2 haftalık bir tedavi süremiz var. Hastaların gözüne su kaçırmamasını, elleriyle ovuşturmamasını özellikle tembih ediyoruz hastaya. Bunlar çok önemli. Damlaları saatinde damlatmaları çok önemli. En ufak bir problemde tekrar kontrol için bize başvurmaları çok önemli. Artık komplikasyon eğer dediğim gibi uygun hasta seçilirse neredeyse yok denecek kadar az. Ve diğer mesele, eksimer lazer ameliyatına uygun olmayan eynədən qurtulmaq isteyen insanlara ise hansı önerileriniz var? Çok yüksek miyop hipermetroplarda kontak lensin göz içine implantasyonu veya kendi orijinal lensinin alınıp özellikle 45 yaş üzerindeki hastalarda kendi lensinin alınıp yerine uzak, yakın ve orta mesafeyi gösteren akıllı lenslerin kullanılmasıyla
refraksiyon problemlerini çözüyoruz artık. İmplant kimi kontakt linzanın yerleştirilmesi hansı nahiyeye yerleştirilir? Normal şurada göstereyim. Orijinal lensi alındıktan sonra kapsül yerinde bırakılarak içerisine suni mercek yerleştiriliyor. Bu merceğin görevi hem uzağı hem ortayı ve hem yakını hastaya göstermesi. Yani bu trifokal linzalarda bulgur alınır onun yerine takılır. Ondan başka diğer metotlar da var mı? Sadece göz. Bir de dediğim gibi kontak lens gibi genç hastalarda ön kameraya lens yerleştiriyorsunuz. Normal orijinal lensinin üzerine. Çok yüksek numaralarda bunu tercih ediyoruz. Böylece hastanın akomodasyonu yani yakın uyumu da korunmuş oluyor. Gelecekte de kataraktan inkişaf ediyorsa bulgur mercek değişmeli olarsa ne inirsiniz? Ondan sonra o mercek alındıktan sonra yine kendi merceği temizlenip göz için mercek takılıyor. O mercek mütlaka alınmalı da ondan sonra üçe bir arada trifokal ağırlı linzaları ama istifade. Ama koyduğumuz kontak lens gibi olan lensi çıkartıyoruz. Çıkartmak lazımdır mesela elbette ki. Ondan sonra hansı uygun hastalardır? Hastalar hansıları olar? Pasiyentler olar icra eləmək linzaları? Herkese mümkündür mü? Yaş məhdudiyyəti var mı? Uzak yakın orta lenslerde genelde biz makulada bir problem istemiyoruz. Yani diyabetik retinopatilerde, göz tembelliklerinde, glokom hastalarında, ilerlemiş glokom hastalarında, görme kabiliyeti %100 olacağına inanmadığımız hastalarda uzak yakın orta lensler tercih edilmiyor. Monofokal lens kullanıyoruz onlarda. Bizim izleyicilerimizin de soruları geldi. Ben istedim onlardan da seslendireyim. Böyle bir sualımız var. Sağ gözde görme 90%'dir, solda 20%'dir, astigmatizmdir. Ameliyat olunmalıdır mı bir göz? 30 yaşı var. Hastayı değerlendirmek lazım. Astigmatın derecesini değerlendirmek lazım. Ama biliyorsunuz yani 6-9 yaş arası geçtikten sonra ampliyopik geliştiği için siz lazer de yapsanız o 10'da 2 gören gözünü çok fazla arttırma imkanınız yok. Hastayı değerlendirip beklentilerini öğrenip hastanın gözünü görüp ondan sonra konuşarak tedavi yapılabilir. Ama öncelikle görmek yoksa, lazım. Görme tembelliği yoksa berpeleme mümkündür. Böyle bir fikir de var bazı mənbələrde böyle yazırlar ki astigmat miyoplar nömrələr artmır. Bu ne derecede düzgündür sizce? Ameliyat sonrası? Yok, ümumiyyətlə miyop astigmat olan insanlarda yaş arttıkça uşaqlarda görmə dərəcələri artmır. Bu düzgündür mü? 18 yaşına kadar miyop ve astigmat artar. Artabilir. Artar. Yani genelde artar. Yani gözlük takarak siz onu durduramazsınız. Gözlük müalicə üsulu değil. Gözlük sadece hastaya görmeyi sağlar. Yoksa miyopu da astigmatı da o şekilde engellemeniz mümkün değil. Damlayla da bunu engellemeniz mümkün değil. Yani burada böyle bir yanlış inanış görüyoruz. Çok böyle bir şey söz konusu değil. Hani göz egzersizleri damlalarla miyopu ne geriye çevirebilirsiniz ne durdurabilirsiniz. Böyle bir şey yok. Sadece bazı faktörler, mesela astigmat ise gözü ovuşturmamakla nömrələrin artışını artırmamak. Gözü ovuşturmak yani sadece astigmat için de değil. Özellikle keratokonus hastalığını tetiklediği için keratokonus hastalığı korneanın yapısının bozulması, aşağıya doğru bombeleşmesi, dikliğinin artması. Özellikle alerjik bünyeli hastalarda keratokonusu biz çok daha sık görüyoruz. Keratokonus hastalığını da en büyük tetikleyen nedenlerden bir tanesi gözü kaşımak. Onun için göz kaşımasından hastayı mutlaka men etmek gerekiyor bu hastalığa. Keratokonus hakkında da öyle yeri gelmişken istedim biraz daha geniş malumat veririz. Eksimer lazer ameliyatının eks gösterişti mi? Keratokonus hastalarında eksimer lazer yapılmıyor. Fakat keratokonus hastalarında korneal halka takarak korneayı düzelttikten sonra veya crosslink yaptıktan sonra çok ufak kalan, bakiye kalan küçük astigmatizmalara 70 mikronu geçmeyecek şekilde düzeltmeler yapılabiliyor. Fakat bu hususta değişik yayınlar var. Çok güvenilir bir sistem değil. Genelde keratokonus hastalarında biz eksimer lazer kesinlikle uygulamamaya dikkat ediyoruz, özen gösteriyoruz. Çünkü yapıldığı zaman ileriki dönemde ektatik değişiklikler olabiliyor. Göz nakline kadar hasta gidebiliyor. Keratokonus hastalığı görüldüğü an özellikle 35 yaşın altında derhal crosslink'ten
veya halka tedavisiyle tedavi etmek gerekiyor durdurmak için. Siz onu zamanında engelleyemezseniz eğer olay kornea nakline kadar gidiyor maalesef. Zamanında dedikdə hansı dərəcəyə qədər müraciət eləsələr, saxlamaq olar prosesi? Özellikle çok hızlı artan astigmatizma olan çocukların mutlaka pentakam yapılarak değerlendirilmesi gerekiyor. Keratokonus riski açısından. Ailesinde, topografiyası mı? Boynuz gişanı bunu mu nezarda tuttunuz? Korneadan kastımız boynuz gişa. Onun mutlaka pentakam yapılarak değerlendirilmesi gerekiyor. Eğriliklerinin değerlendirilmesi gerekiyor. Bombelik var mı değerlendirilmesi gerekiyor. Böyle bir şey gördük. Erken dönemde hemen crosslink'ten crosslink yaparak onu durduruyoruz. Uşaq vaxtı da bunu eləməli lazımdı. Tabii. Yani artık görme yaşı hani 10'lu yaşlara kadar indi. 13-14 yaşında bile hemen uygulamakta fayda var. İş kötüye gitmeden önce. Bu işlem korneadaki liflerin direncinin artırılmasını sağlayan bir şey. Ultraviyole ışığı altında riboflavin vererek bu liflerin sertliğini artırıyoruz. Eğriliğe gidişini, elastikiyetinin azalmasını temin ediyoruz. Yani bir vitaminle siz bunu? Ultraviyole ışığı altında oradaki bağları kuvvetlendiriyoruz. Direnci kuvvetlendiriyoruz ki eğrilik ve bombelik oluşmasın diye. Aslında güzel bir mesaj olmuş oldu yani izleyicilerimiz için, hususen de astigmat olan. Evet, özellikle ailesinde keratokonus hastalığı olanların mutlaka çocuklarını erken dönemde kontrol ettirmeleri lazım. Hızlı artan astigmatizmalarda da yine bizim için önemli bir gösterge. Hemen pentakam çekilip değerlendirmeleri gerekiyor. Eğer nömrələr artırsa? Hızlı artarsa astigmat özellikle. Aydındır. Bizim için oldukça tehlikeli bir durum. Hemen değerlendirmek gerekiyor. Erken dönemde yakaladığınız zaman çok yüz güldürücü sonuçlar alıyorsunuz. Çocuğun keratoplasti olmasını engelliyorsunuz. Aydın. Ama 35-40 yaşından sonra zaten bu lifler sertleştiği için o saatten sonra yapılacak iş kerato konusu farklı yöntemlerle sert kontak lensler veya keratoplastiyle düzeltmek. Aydındır. Mən bir daha izleyicilerimiz için qeyd edeyim. Değerli izleyicilerimiz, nəzərinizə çatdırım ki, sizin çox sayılı müraciətlərinizi nəzərə alaraq Dünya Göz Bakı Xəstəxanasında eksimer lazer əməliyyatlarına 31 dekabr tarixinə qədər 50% endirim kampaniyası davam edir. Uzman Türk həkimlərin yeni nəsil lazer texnologiyaları ilə ağrısız 10 dəqiqə həyata keçirdiyi əməliyyatlarla siz də optik eynək və linzalarınızla vidalaşın. Ətraflı məlumat əldə etmək istəyirsinizsə, ekranlarda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Suallarınız da varsa bütün növ görmə problemləri ilə bağlı həkim Xətt iş Instagram səhifəmizə yazın. Qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq operator doktor Levent Güllüm. Deməli, suallarımız da gəlməyə davam edir. Katarakta bağlı belə bir sualımız var ki, görmə neçə faizə düşdükdə katarakta əməliyyat olunmalıdır? Katarakta böyle sabit bir görmə oranından ziyade hastanın günlük hayatını etkileyecek bir görmə başladıysa, yani peşədən asıldı. Günlük faaliyetlerini aksatan bir kesifleşme mevcutsa katarakta çok fazla beklemeden alıyoruz. Eskiden çok bekleniyordu fakat çok beklediğiniz zaman nükleus sertleştiği için kullandığımız fako enerjisi oldukça yüksek ve boynuz gişada endotelde hasar yaratıyor. Dolayısıyla çok fazla beklemeden onların alınıp yerine 300 seneye kadar ömrü olan sünni mercekler koyuyoruz. Bu kadar çok qeyd elədiniz. Her defa soruşurlar izleyicilerimizde ki, bu linzalar değişmelidirler mi? Dediğiniz gibi 300 ile kadar ömür var. Ömür 600 seneye uzarsa o zaman değiştirmek gerekiyor. Yine de suallarımızla məsəlsəndirmek istedim. Uşaqlarda çap gözü ile bağlı suallarımız çoxdur. Ne zaman bizde böyle bir fikir de doğru bildiğimiz böyle bir yanlış var. Hala da var, devam edilir suallar gelir ki, uşaq 3 yaşına kadar veya 1 yaşına kadar böyle suallar var ki, çap gözlüğü uşaqda normal sayılır, fizyoloji sayılır. Şimdi konjenital, doğumsal strabismuslarda, çeplikte tedavinin bir an önce yapılması lazım. Nedir bu bir an önce? 1 yaş civarında bunu mutlaka yapmak gerekir. Fakat sonradan gelişen şaşılıklarda 3-4 yaşına kadar beklenebilir. Şaşılığın neden kaynaklandığı öncelikle bilinip ona yönelik tedavi yapmak lazım. Çünkü basit bir gözlük vererek de o şaşılık problemini ortadan kaldırabiliyorsunuz. Ortadan kaldırdıktan sonra o problemi zaten ameliyata gerek kalmıyor. Fakat doğumsal şaşılıklarda maalesef çok erken dönemde hemen
cerrahi müdahale yapmanız gerekiyor. Çünkü binoküler görme bozuluyor, stereopsis bozuluyor, derinlik hissi bozuluyor. Bunların bir an önce düzeltilmesinde fayda var. Çünkü belli bir yaştan sonra artık bunları geriye çevirmeniz mümkün olmuyor. Digər bir sualımızı səsləndirəm. Deməli, bir aylıq nəvəm var. Gözündə həmişə çirki olur. Yəni, göz yaşı kanalı problemi ola bilərmi? Hani onu dəyərləndirmək lazım. Ama sürekli akıntısı varsa, çapaklanması varsa, büyük bir ihtimalle göz yaşı kanalında darlık veya yetmezlik vardır. Bunları biz 6 haftalık bir masajla %90'a kadar tedavi ediyoruz. Bir yaş civarında da probing dediğimiz kanal içerisinde uygulamayla ince bir telle o kanalın darlığını açıp yine tedavi şansımız var. Bu kanalın açılması müalicəsi tekrar residivler verir mi yoksa necə? Yani bir dəfəli mi olur bu müalicəsi olur? Yani tedaviden ziyade masaj burada önemli. Aydındır. Evet. Aydındır. Digər bir sualımız gözümdə astigmatizm var bir de göz önünde həmişə qara kölgələr görürüm. Bunun bir alakası var mı astigmatizmle? Astigmatizmayla bunun birebir alakası yok. Bu izleyicimizin sıkıntısı vitreustaki depozitlerden kaynaklanıyor. Şu vitreus dediğimiz şu katmandaki. Biz ona şişeye benzercisini deyelim. Yumurta akı gibi bir sıvı vardır. Gözün tonusunu sağlar. Buradaki deformiteler, opasiteler hastanın gözünün önünde dolaşıp durur. Baktığı yöne doğru hareket eder. Bunlar neden olur? Astigmatizmadan ziyade. Bu tip problemler eğer şimşek çakması şeklinde bir parlamaya dönüşüyorsa veya kurum yağması tarzında bir siyahlık oluyorsa veya bir perde inmesi gibi bir sabit bir görme alanında kayıp varsa mutlaka acil göz doktorlarına gitmesi gerekiyor hastaların. Çünkü bunu bir retinal yırtık tetiklemiş olabilir bu problemi. Daha ciddi fəsadlar ola bilər. Evet, körlüğa qədər gətirən. Mutlaka bakmak lazım. Belə bir sualımız var. Üst siniri iflici paralici keçirmişəm və sol gözümdə yığılma var. Gülən zaman gözüm bağlanır. Bunun müalicəsi var mı? Bunun hani ilaçdan bir tedavisi yok. Fakat mutlaka bir nöropatoloğun bunu incelemesi gerekiyor. Problemin neden kaynaklandığını, beyinde bir problem olup olmadığını görmesi gerekiyor. Daha sonra hasta görülüp gerekirse cerrahiyle bu problem düzeltilebiliyor. Belə suallar da bizə çox yazırlar ki, uşaqda görmə tənbəlliyi artıq formalaşdırıb 14-15 yaşında. Müəyyən aparatlarla, cihazlarla bu görmə tənbəlliyini aradan qaldırmaq qeyd edilir. Bu düzgündür. Şöyle, kapama tedavisi genelde hani en fazla 9-10 yaşına kadar iş görüyor. Daha sonra yine yapıyoruz fakat çok başarılı sonuçlar elde etmek mümkün değil. Burada nörovizyon dediğimiz bir program var. O devreye giriyor. Herkeste çok faydalı sonuçlar elde edilemese de 45-50 yaşına kadar kullanılıyor. Bu bir bilgisayar programı. Gözü çalıştırarak görme kapasitesinin, görme kabiliyetinin artırılmasına yönelik bir egzersiz programı. İsmi nörovizyon. Klinimizden de temin edilebilir. Bunlar yapılabiliyor. Fakat hani tembelliğin genelde 6 yaş çok önemli. İlk 6 yaş çok önemli. Daha sonra 9 yaşına kadar da fayda görüyor ama daha sonraki dönemlerde çok ciddi bir fayda maalesef alamıyoruz çocuklarda. Təəssüflər olsun. Vaxtında müraciət vacibdir. Digər belə bir sualımız var. Vaxtımız çox azdır sadəcə. Uşağın bir yaşı var, bir gözündə katarakta var. Anadan gəlmə katarakta. Dərhal ameliyyat olmalıdır mı? Dərhal ameliyyat olmalı. Tək taraftaki katarak varsa bu görmə engelləndiyi için çok kısa sürede hemen görme tembelliğine, göz tembelliğine neden oluyor. Derhal ameliyat olması lazım. Uşaqlarda ve onda da hem ki kimi yani iki gözünde katarak olsa bizi bu kadar korkutmuyor. Neyin ki bir göz. Ama iki gözde değil tek tarafta varsa bunda tembellik gelişme riski çok daha yüksek. Acil ameliyat olması gerekiyor. Aydındır doktor. Sizinle vaxtınız bitti. Mənə qeyd elədilər. Mən çok teşekkür ederim. Geldiğiniz için faydalı məlumatlar için. Ben teşekkür ederim. Konuk ettiğiniz için sağ olun. Teşekkür ederim. Değerli izleyicilerimiz, bir daha hatırladım ki, qonağımız Dünya Göz Bakı Xəstəxanasında fəaliyyət göstərən uzman cərrah oftalmoloq operator doktor Levent Gülli idi.
Davam edirik, dəyərli izləyicilərimiz. Canlı yayımda növbəti mövzumuza keçid alırıq. Mövzumuz pillənmə, altta yatan səbəblər və insulin dirənci. Sadəcə mövzumuza keçməmişdən əvvəl, qonağımızı təqdim eləməmişdən əvvəl sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat xidmətinizdədir. Dünya Göz Bakı Xəstəxanasında hal-hazırda Eksmer lazer əməliyyatlarına 50% endirim kampaniyası davam edir. Türk uzman həkimlər tərəfindən ən son cihazlarından 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. 31 dekabr tarixinə qədər Eksmer lazer əməliyyatları 2 gözdə sadəcə 1150 manata olacaq. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə və randevu üçün 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dediyim kimi də mövzumuz pillənmə, insulin dirənci haqqındadır. Suallarınız varsa həkim alt xətt iş Instagram səhifəmiz aktivdir. Qonağımız HB Güvən Klinikasında fəaliyyət göstərən həkim endokrinoloq doktor Gülay Məmmədova. Gülay xanım, xoş gəldiniz. Xoş gəldik. Necəsiniz? Yaxşı, sağ olun. Təşəkkür edirəm vaxtınızı ayırıb gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Çox sağ olun. Mövzumuz da aktual bir mövzudur. Pillənmə modern həyat tərzinin gətirdiyi problemdir. İndi onu siz deyəcəksiniz. Qidalama, oturaq həyat tərzi. Yəni o səbəbdənmi yoxsa nədir? Statistikada siz özünüz qeyd edəcəksiniz ki, getdikcə pillənmə təkcə bizdə deyil, bütün dünyada artmaqdadır. Belə başlayaq istəyirsiniz. Nədir səbəbi əslində pillənmənin? Ümumiyyətlə, hal-hazırda dünyada 2,2 milyarddan artıq, artıq çəkisi və piylənməsi olan insanlar var. Çox böyük rəqəmdir əslində. Piylənmənin səbəbləri, siz qeyd etdiyiniz kimi, oturaq həyat tərzi, qidalanmamız, bəzi hormonal xəstəliklər ola bilər. Ümumiyyətlə, ən bunlardan başda duran oturaq həyat tərzi də çox güman ki, biz... Ümumiyyətlə, tövsiyə elədiyimiz günə heç olmazsa 5000 addım atmaq və yaxud da ki, belə hesablasaq, həftəlik ən azı 150 dəqiqə gəzmək tövsiyə edirik, tez-tez gəzmək. Bunu hər gün yarım saat, həftədə 5 gün yarım saat şəklində də eləmək mümkündür. Yəni, bu əslində 24 saatin, əgər biz 24 saatimizin yarım saatını gəzməyə ayıra bilmiriksə və işin bəhanə gətirirsə, bu sadəcə olaraq bəhanədir. Bəli, qidalanmamız çox önəmlidir. Bir də son zamanlar dünyada hormonal pozucular deyilən bir maddələr daha çox abartılıb, önə çıxardılıb. Hansı hormonal pozucular ki, gələcəkdə piylənməyə, şəkərli diabet tipi ki, həmçinin sonsuzluğa qədər gətirib çıxarda bilir. Bu necə maddələrdir? Bu tipli maddələrdir ki, quruluş olaraq hormonlara çox bənziyirlər, orqanizmimizə daxil olurlar və bir növ bizim öz hormonlarımızın funksiyasını yerinə yetirməyə başlayırlar. Bu, ən çox plastik qablardan, istər evdə istifadə etdiyimiz plastik qablardan, istərsə aldığımız plastik qablardan olan plastik qabların tərkibində olur bu daha çox hormon pozucu maddələr. Xanımlar həmişə diqqət edirlər, bisfenol free olsun. Yəni, bəli, amma, bəli. Amma olmur belə. Hə, olmur. Yəni, evdə istifadə bəli. Etdiyimiz konteyner dediyimiz uşaq qablar belə şüşədən olmağı daha çox tövsiyə olunur. Və ümumiyyətlə düzgün qidalanma, daha çox doymuş yağ turşuları ilə bağlı çox qidaların qəbul olunmağı, bunlar hamısı pilənməyə səbəb ola bilər. Mən istəyirəm bir süjetimiz yayımlansın, görüntümüz yayımlansın. Ondan sonra izləyicilərimizə lövhə üzərində istəyirəm daha aydın izah eləyər. İzləyicilərimiz buyurun izləyin, sonra mövzumuza davam edəcəyik. Sağlam yaşamaq hər kəsin haqqıdır. Sağlamlığınızı bizə etibar edin. HB Güvən Klinikası güvəncinizin təminatçısıdır. Klinikamız peşəkar və məsuliyyətli tibbi personalla xidmətinizdədir. Şöbələrimiz tibbin ən son müasir avadanlıqları ilə təchiz olunub. Müayinə və müalicə metodları qabaqcıl texnologiyalarla həyata keçirilir. HB Güvən Klinik. Sağlam gələcək bizimlə gələcək. Davam edir, dəyərli izləyicilərimiz. Mən bir də xatırladım ki, mövzumuz pillənmə, pillənmənin səbəbləri insulin dirənci, düzgün müalicəsi, müayinəsi haqqındadır. Qonağımız HB Güvən Klinikasında fəaliyyət göstərən endokrinoloq doktor Gülay Məmmədovadır. Suallarınız varsa, bütün növ endokrinoloji problemlərlə bağlı, mövzumuzla bağlı həkim alt xətt iş Instagram səhifəmizə yazın. Biz qaldıq insulin dirəncində, ümumiyyətlə bu problemləri yaradan əsas səbəblərdən.
İnsulin dirənci son zamanlar çox, hətta pasiyentlər analizlərlə gəlirlər ki, məndə insulin dirənci çıxdı, doktor, bu mənim piylənməmin səbəbidirmi? Və yaxud da ki, piylənməyə insulin dirəncidirmi piylənməmin səbəbidir, yoxsa piylənməmə insulin dirəncinin səbəbidir? İnsulin dirənci əvvəlcə orqanizmin bir qoruyucu mexanizmidir. Zamanca bu qoruyucu mexanizm artıq xəstəliyə keçir. Yəni, insulin dirənci olan pasiyentlər uzun müddət insulin dirənci davam edərsə, ürək qan damar sistemi xəstəlikləri, şəkərli diabet, hətta xərçəng kimi xəstəliklərin əmələ gəlməsindən gətirib çıxarda bilir. Bir qısaca olaraq insulin dirəncinin hansı əlamətləri var? Onu o haqda danışım və sonra insulin dirənci nədir? Onu tam izah etməyə çalışacağam. İnsulin dirəncinin əlamətləri doymamaq hissi, iştah artışı, tez-tez acmaq, qida qəbulundan sonra yorğunluq, yuxulluq halının əmələ gəlməsi, bel çevrəsinin qadınlarda 80, kişilərdə 94 santimetrdən artıq olması, hətta insulin dirənci qadınlarda menstrual siklin pozulmasına belə səbəb ola bilir və çox önəmli klinik əlamətlərindən biri bükücülərdə, xüsusilə də boyun və qoltuq altı bükücülərdə dəri rənginin tütləşməsi, buna akantos nigricans deyilir. Bəzi xəstələr buna görə hətta dermatoloqlara belə müraciət edilir və bədəndə xüsusilə də boyunda kiçik ət xallarının olması da insulin dirəncinin əlamətlərindən ola bilər. Ümumiyyətlə və belə bir fikir də yaranır ki, arıq insanlarda olur mu insulin dirənci? Arıq insanlarda da insulin dirənci ola bilir, bəli. Ümumiyyətlə, insulin dirəncinin hardasa 10%-ı genetik, bəzi genetik problemlərə, genetik mutasiyalara və xəstəliklərə bağlıdır ki, orada arıq insanlarda da ola bilər. 90%-ı daha çox bizim hərəkətsizliyimizə, artıq çəkimizə və düzgün qidalanmamamıza, daha çox enerji, xüsusilə də daha çox karbohidrat almamıza bağlıdır. Biz hal-hazırda o 90% hallardan danışacağıq, amma arıq adamlarda da bəli haqlısınız, insulin dirənci kimi əlamətlər ola insulin dirənci ola bilir və amma bunun da bir müalicəsi vardır. Yəni arıq insanlarda da bunun bir müalicəsi vardır. Yəni dediyiniz simptomlar varsa, genetikada varsa insulin dirəncindən yenə də müayinə olunmalıdır. Olunmalıdır. Və dediyim şikayətlər varsa, çəkiniz normada olsa belə bir insulin dirənci araşdırılmalıdır. Bəli. Biz keçək daha aydın istəyərdim. Bəli, mən insulin dirəncini ilk öncə izah etməmişdən öncə orqanizmdə insulinin və glukozanın bir işindən biraz danışacağım. Mən harada duracağım onu deyəcəksiniz. Burada mı duracağım? Yaxşı olar, bəli, bəli. Yaxşı da mı belə restoranımız bizə desin? Yox, görünmür məncə bura. Görünür, görünür, rahat yazın. Görünür. Deməli, hər bir biz canlıyıq. Hüceyrələrimizin inkişafı üçün, yaşamağı üçün, fəaliyyət göstərməsi üçün mütləq enerji lazımdır. Bu enerji, düşünün ki, bir araba, bir maşındır. Bir maşını hərəkət etmək üçün mütləq yanacaq, məsələn, benzin lazımdır. Hüceyrələrimiz də onun kimidir. Hüceyrələrimizin inkişafı, hərəkəti, yaşaması üçün həmin o benzin glukoza lazımdır. Biz glukozanı necə alırıq, necə qəbul edirik? Nəzərdə tutsaq ki, bu bizim həzm sistemimizdir. Və biz glukozanı qida olaraq qəbul edirik. Hüceyrələrimizin, xüsusilə də beyin hüceyrələrinin əsas enerji mənbəyi glukozadır. Qida ilə aldığımız glukoza. Və bunu da bir damar olaraq düşünsək, bu bizim damarımızdır. Yediyimiz şəkərlər, glukoza bizim qan damarlarına keçirlər. Və bunu da tutaq ki, hüceyrələr olaraq təsəffür etsək və bunu da mədəaltı vəzimiz pankreas olaraq təsəffür etsək. Glukozanın yedik, həzm sistemindən soruldu, qana keçdi glukoza. İkinci ən əsas məsələ glukozanın hüceyrə içərisinə daxil olmağıdır. Yəni, qanda olan glukozanın hüceyrə içinə daxil olmalıdır. Bütün maddələrin hüceyrəyə daxil istədiyi kimi, istədiyi zaman daxil ola bilməz. Mütləq hər hansı bir qapı olmalıdır və həmin qapıdan daxil olmalıdır. Özünə uyğun qapı olmalıdır. Bəli. Və həmin qapını açan və açar olmalıdır. Və biz həmçinin mədəaltı vəzi də insulin ifraz edir. Bu insulin də qana keçir. Glukoza ilə yanaşı və bizim hüceyrələr üçün glukozanı açan qapı açar insulin hesab olunur. Yəni
bir hüceyrəyə glukozanın daxil olması üçün mütləq insulin lazımdır. Yəni, insulin gəlir, qapını açır və hüceyrə həmin glukozanı odur. Yəni, bu sağlam insanlarda olan bəsit bir mexanizmdir. Və bununla da hüceyrələr glukoza hüceyrə daxilinə keçdikcə qanda da glukoza səviyyəsi normada qalır və hüceyrələr də glukozanı alır, həyat fəaliyyətini davam etdirir. İnsulin dirənci nədir? İnsulin dirənci mədəaltı vəzi normal fəaliyyət göstərir, insulini ifraz edir. Biz də glukozanı qəbul eləyirik həzm sistemimizlə, amma bu açar qapını aça bilmir. Belə deyək ki, insulin qıfla uyğun gəlmir, qapını aça bilmir və insulin də var, glukoza da var, hüceyrə də var, amma qapı açıla bilmir. Bu zaman biloru dilindən izah eləyəcəm. Mədəaltı vəzi düşünür ki, bəlkə mən daha çox insulin ifraz etsəm, daha çox fəaliyyət göstərsəm, məsələn, bir insulin yox, 5 insulin ifraz etsəm, o 5 açardan illahdakı biri o qapıya uyğun gələcək. Və mədəaltı vəzi başlayır çoxlu işləməyə, fəaliyyət göstərməyə və çoxlu insulin ifraz etməyə və bu 5 doğrudan da belə olur. Yəni 5 insulindən biri o qapını aça bilir. Amma qapını açır, hüceyrələrimiz glukozanı udur, ac qalmır və qanımızda da glukozanın səviyyəsi hüceyrələrə daxil olduğuna görə normallaşır. Amma burada nə əziyyət çəkir? Mədəaltı vəz. Düşünün, əvvəl normal işləyən mədəaltı vəz indi normadan 5 dəfə daha artıq işləyir və istənilən canlı bir orqan, toxuma, bir orqanizm çox işlədikdə bir müddətdən sonra mütləq əldən düşəcək. Yəni, öz işini yetəri qədər yerinə yetirə bilməyəcək. Və insulin dirənci öncə bu cür qoruyucu mexanizm olur. Nəyə görə bunu qoruyucu deyirik? Hüceyrəyə çoxlu glukoza daxil olarsa, o hüceyrə məhv olar. Onun xarab olmasına gətirib çıxardar və ona görə orqanizm bu cür qoruyucu mexanizmə keçir, qapını lazımı vaxtı yetəri qədər açmır ki, glukoza hüceyrə içərisinə çox daxil olmasın. Bu, buna səbəb, yəni qanda glukozanın artıq olmağına səbəb həm artıq glukoza qəbuldur, həm də hərəkətsizliyimizdir. Çünki normada hərəkət edəriksə, əzələlər həmin glukozanı udur və qanda səviyyələrini normal səviyyə çatdırır. Belə desək, hüceyrələrimiz bizdən daha ağıllı işləməyə başlayır. Hüceyrələr çoxlu glukoza qəbul etmək istəmir, məhv olmamaq üçün. Amma bir tərəfdən də mədəaltı vəzi çox fəaliyyət göstərdiyinə görə, normadan dəfələrlə artıq işlədiyinə görə mədəaltı vəzin hüceyrələri tədricən öz funksiyasını pozmağa, məhv olmağa başlayır. Və şəkərli diabet xəstəliyi o halda özünü göstərir ki, mədəaltı vəzinin təxminən hardasa 80% hüceyrələri artıq məhv olub. Yəni, ona görə çox önəmlidir insulin dirənci vaxtında və yaxud da gizli şəkər dediyimiz prediabet dönəmində. Hələ ki, mədəaltı vəzi hüceyrələrinin çoxunun işlədiyi dönəmdə biz xəstəliyi aşkarlayaq və onu önləyək. Və İş orasıdır ki, şəkərli diabet diaqnozu qoyuldu. Hüceyrə, mədəaltı vəzi insulin ifraz edən hüceyrələrin artıq 80% məhv olub işləmir, 20% işləyir. İş orasıdır ki, xəstəlik diaqnozu qoyulduqdan sonra da bu hüceyrələr məhv olmağa doğru gedir. Heç olmasa diabet diaqnozu qoyulduqdan sonra şəkərlərimiz normada getməlidir. Normal qidalanmalıyıq, düzgün qidalanma rejiminə riayət edib hərəkətdə olmalıyıq ki, yerdə qalan 20% hüceyrələr də daha qısa zamanda məhv olmasınlar. Dediyiniz kimi 80% beta hüceyrələrin məhv olmasına qədər həmin simptomlar olurmu, yoxsa həmin hansı müayinələrdə keçməlidir? Həmin simptomlar şəkərli diabet diaqnozuna aid olan simptomlar olmaz. Amma insulin dirəncinə bağlı olan, daha öncə sadaladığım şikayətlər ola bilər. Bir bəsit bir şey deyəcəm. Bir əlinizə bir ölçü götürün, santimetr ölçü götürün. Qadınlarda əgər bel çevrəsi 80-dən, kişilərdə 94-dən yuxarısa çox güman ki, insulin dirənciniz vardır deməkdir. İnsulin dirənci diaqnozunu qoymaq çətin deyil əslində.
Ac qarına insulinə və qanda şəkərə baxılır, ona uyğun insulin dirənci diaqnozu qoyulur və insulin dirəncində 3 əsas müalicə metodu vardır. Hərəkət, idman müalicəsi, qidalanma müalicəsi və üçüncü olaraq dərman müalicəsi də biz lazım Yanaşı. Olanda dərman müalicəsi də bəli əlavə edirik. Amma əsas müalicə, əsas elə 2 müalicə elədiyiniz kimi adi insan həyatı, normal həyat tərzi bəli. Dəyişməlidir. Fiziki aktivlik olmalıdır. Nə zaman göstəriş olur dərman qəbuluna da? Dərman qəbuluna adətən biz pasiyentə bunların hamısını izah edirik. Baxın, mən belə düşünürəm və düşünürəm pasiyentlərdə də belədir. Bir pasiyentə hərəkət elə, pəhriz gözdə dedikdə bir o qədər də riayət eləməyə bilər. Amma onun nə qədər vacibliyini şeyləsə, biz onu bəlkə biraz loru dildə, hüceyrə səviyyədə izah etsək, pasiyent başa düşsə ki, mən az hərəkət eləyəndə mənim hüceyrələrim ac qalır. Yəni, problem yalnız qanda şəkərin artmağı deyil, hüceyrələrin ac qalmaqdır. Məsələn, pasiyentlər deyir, daimi yorğunluq hissim var, daimi yorğunluq insulin dirəncinin əlamətlərindən biridir. Biraz insulin dirəncini, şəkəri diabeti ciddi qəbul edirlər, amma insulin dirənci də şəkərin bir adımlığı deməkdir. Nədənsə insulin dirəncini ciddi qəbul etmirlər mən indi onu? Bir də və insulin dirənci dövründə bu daha qarşısı alınmalıdır diabetə keçməsin deyə. Düzdür, insulin dirəncini tətikləyən bir sıra faktorlar da var. Siqaret çəkmədə insulin dirəncini tətikləyə bilir, yuxusuzluqda, xüsusilə də gün ərzində 6 saatdan az yatanlarda insulin dirəncini tətikləyir bu. Yuxunun rejimi də düzgün saatlarda, gecə saatlarında. O da çox önəmlidir. Yəni, bəzisi deyir ki, 6-7 saat yatıram, amma səhərə yaxın 4-də yatar, gün ortaya yaxın durar. Bəli, bu. Bir də ki, melatonindən başqa da insulinə əks qarmonlar var, kontrinsulyar qarmonlar deyirik. Onların ifrazı, gecə vaxtı əgər biz yuxuda deyiliksə artır. Və mədəaltı vəzinin işini bir az da çox artırmış oluruq. Yəni, insulinə yuxu, gecə yuxumuz olmayanda insulinə əks qarmonların ifrazı artmış olur. Kortizol, adrenalin kimi hormonların ifrazı artmış. Saat 11-dən sonra insulin dirəncinin şəkərli diabetində ən azından qarşısını almaq üçün yuxu rejiminə diqqət eləmək lazım. Bəli, və hətta tədqiqatlar sübut edib ki, şəkərli diabet olma riskini 2 dəfə artırır 6 saatdan az yuxu. Bu, uzun müddətli xroniki olaraq əgər yuxusuzluq 6 saatdan az yuxusuzluq və yaxud da ki gecə iş rejimi falan belə gecə həyatı olarsa bunlar insulin dirəncini və enində sonunda şəkərli diabet tipini əmələ gəlməsinə səbəb ola bilir. Yəni dediyiniz kimi burada hamısı bir zəncirvari reaksiyalı piylənmə, insulin dirənci, hamısı bir hormonal pozulmalar, hamısı bir-birini tətikləyir. Xüsusən də piylənmə əgər hipotireoz fonunda baş veribsə, burada sizin yanaşmanız necə dəyişir? Ümumiyyətlə onu yaxşı yarıma saldınız ki, piylənmənin səbəbi digər endokrin səbəbləri də var. Elə endokrin səbəblər var ki, kəsinliklə nə hərəkətsizliyə, nə qida rejiminin pozulmağına bağlı deyil. Bəli, onu düzgün vurğuladınız. Hipotireoz dediyimiz qalxan tənbəl zob elə arasında dediyimiz. Tənbəl zob, yəni qalxan vari vəzi yetəri qədər işləmədik də ola bilir. Sonra ən böyük səbəblərindən biri piylənmənin, bu endokrin piylənmənin Cushing xəstəliyi ola bilər. Böyrək üstü vəzin həddindən artıq çox qarmon, kortizol dediyimiz qarmonun çox ifraz olunmağı. Orada da xüsusilə qarın nahiyəsində piylənmənin artması və pasiyent deyir ki, heç cür iştahın artması olur və pasiyent deyir ki, heç cür nə qədər hərəkət edirəmsə, pəhriz gözləyirəmsə, çəkimi azalda bilmirəm. Əksinə olaraq çəkin artması və bu xəstələr üçün bir xüsusiyyət var, təzyiq də artar və bədəndə striyalar əmələ gələr və o striyalar adi doğuş sonrası striyalar kimi deyil. Enli striyalar ki, daha kobud və amma Cushingda ağ olmur, qırmızı, göyə çalan qırmızı daha böyük striyalar olur, yalnız qarın nahiyəsində yox, qolda belə ola bilir. Yəni ona görə əgər çəki verə bilmiriksə və yaxud da ki sadaladığım şikayətlər varsa, tez-tez acmaq, xüsusi şirniyyat krizləri olur, xəstə belə deyir. Yəni yemək yeyirəm də sonra çoxlu şirniyyat yemək, şirin bir şeylər yemək həvəsində oluram. Və yaxud da yemək yedikdən sonra sizi yuxu basırsa, kəskin yorğunluq hissi əmələ gəlirsə və boyun büküşlərində, qoltuq axıltı büküşlərdə dəri tüntləşməsi, qaralması müşahidə olunursa, çox güman ki, insulin dirənciniz var deməkdir və bir həkimə müraciət etməniz məsləhət olar. Belə suallar da bizə yazırlar ki, ümumiyyətlə, yaşla onsuz da maddələr mübadiləsi azalır və bizim kökəlməyimiz sadəcə yaşımızın artmağına bağlıdır. Bu nə dərəcədə düzgündür?
Bu düzgün bir fikir anlayış deyil. Belə ola bilər ki, yaş artdıqca çəki verməmiz daha çətin ola bilər. Bizim metabolizmamız, bəli, yaş artdıqca bir metabolizmada maddələr mübadiləsində bir zəifləmə olur, amma metabolizmanı sürətləndirən bir nömrəli şey idmandır. Baxın, diyet metabolizmanı zəiflədir. Yəni, orqanizm belə qurulub. Ona görə dietin yanında mütləq bir idman da olmalıdır. İdman metabolizmamızı sürətləndirir, əhval-ruhiyyəmizi artırır. Bu da çox önəmlidir. Xoşbəxtlik qarmonlarının ifrazını artırır və hətta tədqiqatlar göstərib ki, idman yuxumuzu belə bərpa edə bilir. Yəni, bir də həyatda hər şey vərdişdir. Baxın, sübut olunub ki, bir vərdişi bir şeyə vərdiş etmək üçün 21 gün əziyyət çəkmək lazımdır. Yəni, məsələn, bəli, bir 30-40 dəqiqə gəzinti böyük bir şey deyil. Düzdür. Ömrünün çoxunu, sonra vərdiş eləyəcəksiniz. Bəli, ömrünün çoxunu hərəkət etməyən bir adam üçün çətin ola bilər. Amma 3 həftə əziyyət çəkəcəksiniz. Düzdür, onun o vərdişin tam oturması üçün 3 ay 90 gün bax lazımdır. Ən çətin ilk 3 həftədir. 3 həftə özünüzə əziyyət verin, sonra bunu 3 ay möhkəmləndirin. Ondan sonra hərəkətsiz qalanda özünüzü pis etməyə başlayacaqsınız. Nə isə bir şeylər çatmamış kimi özünüzü hiss edəcəksiniz. Gözəl mesajlar vermiş oldunuz. İlk dediyiniz kimi, ilk 3 həftə. Ondan sonra beyin artıq özü idarə edəcək yavaş-yavaş 3 ay dediyiniz kimi. Bizə suallar yenə də çox gəlir. Məndə belə bir şey var, şəkər azlığı sanki, yemək yeməsəm, əsmə tutur məni. Bayaq dediyiniz kriz. Yəni, bu nə ola bilər? Onun səbəbi insulin dirənci də ola bilər, amma başqa bir səbəbi də ola bilər. İnsulin ifrazının artması, məsələn, mədəaltı vəzinin, pankreasın insulinoma deyilən bir xəstəliyi var. Onda insulin ifrazı çox artır. Onlarda da bu cür şikayətlər ola bilər, daha geniş araşdırılmalıdır. Belə bir sualımız da var. Uşaq olandan sonra çəki çoxalıb, insulin dirənci var. Və elə bil ki, ayaqlarımda da indi qıc olmaları var, şəkər alamətləri var. Yəni, həm doğuşdan sonra bunların olması fizioloji demək, yoxsa keçib gedə bilərmi, qeyd edir? Mütləq şikayətləriniz varsa bu cür, aclıq qan şəkərini, ən azından primitiv olan, rahat, ucuz bir analiz, aclıq qan şəkərini yoxlatdırın, hərəkətinizi artırın kəsinliklə. Ana südü verirsiniz. Ana südü, çalışın ana südü verin. Çünki ana südü verən anaların öz dərinin gələcəkdə, tədqiqat buna sübut edir. Metabolik sindrom və diabet olma ehtimalı 20-50% azalır. Nə gözəl. Yəni, ona görə çalışın uşağınıza da ana südü verin, insulin dirəncinizi də kömək eləyəcək. Nə gözəl. Deməli, belə bir sualımız da var. İzləyicimiz sizdən insulin dirəncinin faizi, titrini soruşur ki, nə qədər olmalıdır? İnsulin dirənci. İndeks qeydəcə 4.1. İnsulin dirənci var. Var. İnsulin dirənci var və yenə deyirəm, hətta pasientlərin bel çevrəsi qadınlarda 80, kişilərdə 94 santimetrdən böyükdürsə, heç bəlkə o homa indeksi deyirlər. Onu yoxlamasaq belə insulin dirənci diaqnozu qoya bilirik. Vaxtımız az qalıb deyə yenə də istəyərdim fikirlərinizi yekunlaşdırardınız. İlk olaraq başladınız qidalanma, həyat tərzi, qidalanmada evdə plastik qablardan istifadə, hamısı hormonal problemlər gətirir, hormonal problemlər şəkərli diabet insulin dirəncinə gətirir, sonra zəncirvəri reaksiya gedir, hamısı bir-birini tətikləyir. Buna da yenə də bir fikirlərinizi, tövsiyələrinizi almaq istəyirəm. Fikir olaraq, birinci, artıq çəkimiz varsa, düzgün həyat tərzi sürmürüksə, hamımız bunu özümüz çox yaxşı bilirik. Bir özümüzə bəhanələr uydursaq da vicdanımız deyir ki, yox, bunlar əslində bəhanələrdir. Motivasiya çox önəmlidir. Mütləq həkimlərə qulaq asın. Amma hormonal problemləri olan, piylənməsi olan adamların onsuz da həmin o yorğunluqdan irəli gəlir o bəhanələr, elə deyilmi? Ola bilər. Məsələn, pasientlər sual verir ki, doktor, insulin dirənci mi piylənməyə səbəb olur, piylənmə mi insulin dirəncinə səbəb olur? Yəni, bir-biri ilə çox sıx əlaqədərdir. İnsulin dirənci piylənməyə səbəb olur, piylənmə insulin dirəncini biraz da artırır. Yəni, bir-birləri ilə çox sıx əlaqədədir bunlar. Düzgün həyat tərzi sürmələrinə, düzgün qidalanmalarına və bir arıqlama problemləri varsa və yaxud da artıq iştahı varsa bir həkimə başvurmalarına, bir hormonal manələr
aparmalarını tövsiyə edirəm. Yəni, əvvəllər dediyiniz kimi, artıq yorğunluq varsa, çox zaman qeyd edirlər izləyicilərimizdə, yorğunluq hiss edirlərsə, müəyyən vitaminlərdən istifadə edirlər. Bunu eləmək əvəzinə düzgün həkim mütəxəssisə müraciət olunmalıdır. Yorğunluğun səbəbi aydınlaşdırılmalıdır. Bəlkə bir hormonal problem var onun səbəbində. Bəli. Sonra da pilləməyə gedib çıxmasın. Çünki hər kəs normaldırsa, əgər hormonal balans normaldırsa, fiziki aktivliyi də normal olacaq. Bizim vaxtımız biraz uzandı, 1-2 dəqiqə vaxtımız var hələ yenə də. Yenə də hansı mövzuya toxunmamışdıqsa, istəyirəm onunla davam edək. Piləmədən nəsə bir toxunmadığımız nəsə qalıbsa? Piləmədən bir ona deyə bilərəm ki, piləmə gələcəkdə çox ciddi problemlərə səbəb ola bilər. Yəni, piləmə yalnız estetik bir problem deyil. Sonsuzluq baş alıb gedir. Sonsuzluğun səbəbi ola bilər, şəkərli diabet tipikinin səbəbi ola bilər, bəzi psixiatrik problemlərin səbəbi ola bilər, ürək-qan damar sistemi çox önəmlidir son vaxtlar. İnsulin dirənci özü belə ürək-qan damar sistemi və dünyada ən son aktual olan piləmə və insulin dirəncinin xərçəng əmələ gətirməsinin səbəbi belə ola bilər. Yəni, və bunun əslində piylənmə ilk öncə qarşısını almaq daha rahatdır, amma sonra getdikcə piylənmə ağırlaşmaları meydana gəldikcə bu artıq xəstəliyə çevrilir və mütləq bir professional həkim dəstəyi lazım olur. Xüsusən də uşaqlarda bizdə hər kəs topuş uşaq xoşlayır, amma uşaqlarda da hormonal problemlər yarada bilirmi bu çəki artıqlığı? Əlbəttə yarada bilir, xüsusilə də cinsi inkişafın dövründə. Cinsi inkişafın ləngidə bilir, cinsi inkişafı poza bilir. Yəni ona görə uşaqlarımıza və burada çox önəmlidir. Qidalanmada karbohidratlarla zəngin qidalardan uzaq durmalıyıq. Paketləşmiş şəkildə qidalardan uzaq durmalıyıq. Daha çox tərəvəz, süd məhsulları, ət, meyvə istifadə etməliyik. Həm özümüz, həm uşaqlarımız. Bir də bu o cür dadlı qidaları, şirniyyatları reklamlarından uşaqlarımızı uzaq tutmalıyıq. Reklamlardan da uzaq tutmaq olmur. Xüsusən də bu ziyanlı şeylər hamısı çox dadlı olur və asılılıq yaradır. Sanki yeməyəndə istəyir, yenə də orqanizm tələb eləyir. Xoşbəxtlik hormonları ifraz olunur, nə də onlardan. Yox, onlar müvəqqətidir. Bir də, çox asılılıq, müvəqqəti asılılıq yaradır. Hə, bir də karbohidratlarla zəngin qidalar, şirniyyat qəbul etdikdə insan bir neçə saat ərzində daha çox acır. Amma liflərlə zəngin qida qəbul etdikdə insan uzun müddət toxluq hissi qalır insanda. Belə bir sualımız var, qeyd edir izləyicimiz ki, tərəvəzləri bişirib yemək faydalıdır, yoxsa çiy yemək, yəni qlikemik indeks bişirib yeyəndə artır? Bu aslıdır. Çiy yeyilə bilən tərəvəzləri əlbəttə ki, çiy yemək lazımdır. Elə tərəvəzlər var, biz kartofu çiy yeyə bilmirik. Onlar bişirilmiş şəklində olmalıdırlar. Mən Gülah xanım, sizə təşəkkür edirəm. Bizim vaxtımız bitdi. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Gözəl proqram üçün. Yenə sizi gözləyəcəyik. Çox sağ olun. Siz sağ olun. Dəyərli izləyicilərimiz, bir daha xatırladım. Qonağımız HB Güvən Klinikasında fəaliyyət göstərən endokrinoloq doktor Gülay Məmmədova idi. Sonda proqramımıza göstərdiyi təşkilatı dəstəyə görə Medex tibb şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMG-yə dərin təşəkkürümüzü bildiririk. Sonda xüsusi təşəkkürüm. Hər gün olduğu kimi bir-birindən gözəl geyimlər mənə təqdim edən X-Lays mağazasına da təşəkkür edirəm. Sizinlə isə dəyərli izləyiciləriniz bugün sağollaşan. İnşallah sabah yenidən bir-birindən maraqlı mövzularla qarşınızda olacaq. Sağ olun, sağlıqla.
Sağlam yaşamaq hər kəsin haqqıdır. Sağlamlığınızı bizə etibar edin. HB Güvən Klinikası güvəncinizin təminatçısıdır. Klinikamız peşəkar və məsuliyyətli tibbi personalla xidmətinizdədir. Şöbələrimiz tibbin ən son müasir avadanlıqları ilə təchiz olunub. Müayinə və müalicə metodları qabaqcıl texnologiyalarla həyata keçirilir. HB Güvən Klinik. Sağlam gələcək bizimlə gələcək. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.